Zaman İsmailov, Süsü Teynadlı Güverim, Baş Güziri. 18 ildir üstüne giydiği her bir formanı bayrağa değişerek şehadete kavuşan şehidimiz. 30 illik Qarabağ həsrətimizə son qoyan vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin rolu böyük oldu. Erməni işğalında olan torpaqları ilk azad edən xüsusi təyinatlı qüvvələrin əskərləri, kəşfiyyatçıları idi. Adını hər tarixinə yazan igidlərimizdən biri də xüsusi təyinatlı qüvvələrin baş giziri Zaman İsmailov Vidadoğludur. Zaman 1984-cü ildə Neftçala rayonunda anadan olub. Hər bir Azərbaycanlı kimi onun da qəlbində ən böyük arzulardan biri mənfur ermənilərin işğal etdiyi Qarabağın azad olunması idi. Üç rəngli bayrağımızın Şuşa, Laçın, Kəlbəcər, Qubadlı, Zəngilan, Cəbrayıl, Xankəndi, Füzuli, Ağdam və Xocavənddə dağlanması üçün 36 illik ömrünün 18 ilini hərbiyə həsr etdi və son arzusuna da qovuşdu. 2002-ci ildə həqiqi hərbi xidmətə yollanan Cəmal dərin zəkası, bacarığı ilə hərbi hissədə diqqət çəkir və hərbiçi olmağa qərar verir. Xüsusi təyinatlı qüvvələrdə kəşfiyyatçı, baş gizir kimi fəaliyyətə başlayır. O, dağ xizəkçiliyi, paraşütdən tullanma, Azərbaycan, Türkiyə və Gürcüstanda keçirilən təlimlərdə iştirak edib və yüksək nəticə qazanıb. Füzuli, Cəbrayıl, Zəngilan, Ərgünəş yüksəkliyi, Hadrut qəsəbəsinin alınmasında son damla qanına dək vuruşub. Tabeliyində olan 17 xüsusi təyinatlı ilə Laçın dəhlizini nəzarət edən yüksəkliyi ələ keçirib. Son döyüşlərində 200 ədək ermənini silahla, bıçaqla, əlbəyaxa döyüşlərdə məhv edib. Oktyabrda Füzulinin azad olunmasında hərbiçi yoldaşını xilas edərək yaralanıb. Hospitalda müalicə alıb və tez bir zamanda döyüşlərə qayıdıb. O, 2016-cı ildə aprel döyüşlərində göstərdiyi cəhətə görə 3-cü dərəcəli medalla təltif edilib. Cəmal rus, erməni və ingilis dillərini mükəmməl bilirdi. Zəngavər kəşfiyyatçı döyüşə gedəndə 2 qızını və hələ də dünyaya göz atmamış oğlunu xanımına əmanət edib gedib. Oğlunun adını Alp Arslan Cəmal qoymağını tapşırıb. Qoy damanlarından axan qanın haqqını versin deyib. Şəhidin Əsnad və Əsmət adlı iki qızı və gələcək övladı Azərbaycan xalqına əmanətdir. Heç bir qəhrəmanımızı unutmamalıyıq. Onlardan qalan yadigarları göz üstündə tutmalıyıq. Allah şəhidlərimizi rəhmət etsin. Qazilərimiz isə tez bir zamanda sağlığına qovuşsun. Qarabağ Azərbaycandır!